Salam, hər vaxtınız xeyir olsun. Mən Günay Cəmalova. Sizlər üçün qısa bir izah paylaşacağım. Lakin izaha keçməmişdən əvvəl qısa bir məlumat vermək istəyirəm ki, 2vur2.az saytında MİQV sertifikasiyaya hazırlaşan müəllimlər üçün və bununla yanaşı siniflər üçün hazırlıqlar mövcuddur. Video dərslərlə hazırlıqlar mövcuddur və siz qoşulub bu hazırlıqlardan yararlana bilərsiniz. Bəs yaxşı, qoşulmaq və məlumat toplamaq üçün etməliyik? Təbii ki, ilk növbədə 077-325-70-77 nömrəsinə ya yazmalısınız, ya da zəng etməlisiniz. Fərqi yoxdur, ətraflı məlumat toplaya bilərsiniz. Görəsən, hansı fənlər üzrə MİQV sertifikasiya hazırlığı mövcuddur və yaxud hansı siniflər üzrə, hansı fənlər üzrə hazırlıq mövcuddur? Ətraflı məlumatını qeyd etdiyim nömrəyə yaza bilərsiniz. İndi isə keçək sualın izahına çox uzatmadan. Gördüyünüz kimi bir müqayisə verilir və deyilir ki, müqayisəsinin doğru olması üçün X-in ala biləcəyi ən böyük natural qiymətinin 3 mislini tapın. Nöqtəni də qoyaq buradan belə. Aha, tapaq, çətin deyil. Baxın, kəsrimiz belədir, kəsirlər belədir daha doğrusu. Məxrəcdə 25-dir, surətdə x üstəgəl 3-dür, kiçikdir. Nədən? 25-də 16-dan. Gördüyünüz kimi bu iki kəsri müqayisə ediblər. Və müqayisə edərkən ilk növbədə fikir verməliyik ki, bu kəsirlərin məxrəcləri bərabərdirmi, yoxsa bərabər deyilmi? Gördüyünüz kimi bu kəsirlər bərabər məxrəclidir. Hər birinin məxrəcində 25 var. Aha, bərabər məxrəcli olduğu üçün surətlərinə baxıb müqayisəni edə bilərik. Yəni, bizə demək istəyir ki, x üstəgəl 3 kiçikdir 16-dan. Aha, başa düşdüm. Və düşünürəm ki, baxın, bizə nə lazımdır? X-ın qiyməti lazımdır. Deməli, biz nə etməliyik? X-a çatmalıyıq. X-a çatmaq üçün nə etməliyik? Buradakı üstəgəl 3 nə olmalıdır? Çıxmalıdır da, yox olmalıdır, belə deyək. Burada üstəgəl 3 olduğu üçün biz əksini fikirləşirik. Hər tərəfdən 3 çıxırıq. X üstəgəl 3-dən 3-ü çıxanda edir X. Kiçikdir. 16-dan da 3-ü çıxanda edir 13. Deməli, X-ın necə qiymətləri? Baxın, şərtdə bizə verilib ki, X-ın natural qiymətlərindən danışılır. Aha, əla. X-ın natural qiymətləri 13-dən kiçikdir. Biz də bilirik ki, 13-dən kiçik natural ədədlər içərisində ən böyüyü, niyə ən böyüyü? Çünki şərt bizdən ən böyüyü soruşur, gördüyünüz kimi. Ən böyük qiymətini soruşur. Aha, deməli, X 13-dən kiçik natural ədədlərdir və bunların içərisində ən böyüyü 13-dən bir vahid kiçik olan ədəddir. Yəni ki, 12-dir. Deməli, X-ın ala biləcəyi ən böyük natural qiymət 12-dir. Bəli, biz 12-dən böyüyünü bura yazsaq artıq doğru olmaz. Məsələn, 13 yazsam, 13-13-ə bərabər olar, kiçik olmaz. 14 yazsam, 14-13-dən kiçik olmaz. Böyük olar. Yaxşı. Deməli, başa düşdü ki, x-in ala biləcək ən böyük natural qiymət 12-dir. Deyir, bu qiymətin, yəni 12-nin 3 mislini tap. Yəni, nə et? 3 dəfə artır. Yəni, 12-ni 3-ə vur. Edəcək 36. Deməli, doğru cavab 36-dır. Hələlik, sağ olun.